Azərbaycanlılar üçün bir böyük bayramdır, Ukraynada yaşayan Azərbaycanlılar üçün. Və biz bundan sonra gənclərin də təşkilatını birləşdirəcəyik bir yerdə, Ukraynada bir yerdə. Çünki təşkilatlar ayrı olunca birləşdirilmək çətindir. Proqramımız onun üçün həməcə öz millətimizi dəstəkləyə, öz millətimizi mədəniyyətin inkişaf elədiyini, Azərbaycanın inkişaf elədiyini ölkənin burada biz gələ göstərək ki, bizim mədəniyyətimizi də inkişaf elədiyimiz ölkədir.